Hörmətli müəllimlər, deməli mən sizə izah edəcəm 100 bas sınaq kitabımızdan 36 nömrəli sınağın suallarını. Başlayırıq suallarımızla. 1-ci sualımız belədir. Limit verilib, limit x oxunaşır 0-a. Surətdə sinüs kvadrat x - x sinüs 2x. Deməli bunu rahat eləmək üçün nə edirəm? Surət və məxrəcin hər birisini x kvadratına bölsəm nə qalacaq? Deməli burada qalacaq limit x oxunaşır 0-a sinus kvadrat x bölünsün x-in kvadratı məxrəc olacaq 1 minus sinus, x, sinus 2x bölünsün x. Burada biz limiti hesablasaq törkemli limit olduğuna görə sinus kvadrat x bölünsün x kvadratının da limiti zətn 1-ə bərabərdir. 1 minus sinus 2x bölünsün x-in də limiti də bərabərdir 2-yə bərabərdir. Deməli 1 bölünsün -1 cavabımız da olacaq. Deməli -1-ə bərabərdir dəvət variantı. Növbəti sual 2 nömrəli sual. Bizdən soruşur a böl 4 şərtini ödəyən a parametrin hansı qiymətində? a - a - 3x-in kvadratı - 4 vurulsun a² - 6a + 9, yəni belə yazaram. a - su çıxsın kvadratı - 4 vurulsun a - 3-ün kvadratı x 1 də üstə gəlsin a³ - 7a² + 16a - 12. Var. Gəlin bunu da belə hesablayaq. a³ - 7a² + 16a - 12. Bunı hər birini böləcəm a - 3-ə bölsəm görək burdan nə alarıq. a - 3-ə bölsəm çünki bunların ikisindən mötərizə xaricindən çıxır, üçüncüdə isə görə bilmirəm. Bölürəm. a² dəfə düşəcək. a-nın kvadratı, -3a-nın kvadratı. Bölsə yerdə qalacaq -4a² + 16a O da olacaq minus 4a olacaq. Mənfi -4a kvadratı -12a. Daha doğrusu +12. Burada da çıxanda qalacaq 4a - 12. Yəni üstə gələsin 4-ə vursaq 4a vursa, - 12 də burada qalacaq. Deməli sonuncu ifadədə a - 3 * a - 2-nin kvadratı = 0 ifadəsi imiş. Aha. İndi aşağı atıb bizə lazım deyil. Nadir bizə kvadrat tənliyin kökləri nədə ortası? Kvadrat tənliyin köklərinin ortası, yəni nə? x1 + x2 / 2. Köklərin həndəsi ortasından, yəni kök altında x1 * x2-dən 7 vahid böyükdür. Və salam, bunu bilərik. Gəl indi baxaq. x1 + x2 nəyə bərabər olacaq? x1 + x2 bərabər olacaq 4 / a - 3. Hər tərəf 2-yə bölürük, yoxsa? Yəni bəs ədəd ortası nə olar? 2 vuruqlusun a - 3. Həndəs ortan olacaq bəs köklər hasilı bərabərdir x - 2-nin kvadrat, daha doğrusu a - 2-nin kvadratıdır. Həndəs ortala deyəndə biz bundan kök alırıq və a da 4-dən böyük qiymət verdiyi üçün burdan çıxanda burdan çıxır modul da a - 2 və bundan da təbii ki özü çıxacaq. Bərabərdir a - 2 üstə gələ 7. 2x6 = a + 5 olacaq. Deməli a da = 11 olacaq və sağlam cavabımız a variantıdır. Növbəti sual 3 nömrəli sual. Deyir ki, düzbucaqlı üç trapesiyanın iti bucağının təməbləninə oturacağı perpendikulyardır. Düzbucaqlı trapesiyanın iti bucağının daha doğrusu iti bucağının təmələni oturaca ıı, perpendikulyar tərəfində düz kəsərək düzbucaqlı trapesiyanın iti bucağının təmələni oturacağa perpendikulyar tərəfində kəsərək trapesiyanı düzbucaqlı üçbucağa və dörbucaqlıya ayırır. Həndi burada bizə nəyi demək istəyir? Deyir ki, iti bucağının təmələni bucağının tənbəllərinə çəkdik. Deyir ki, bu iti bucağının tənbəlləni trapesiyanı yəni, düzbucaqlı üçbucağa və dörducaqlıya ayırır. Deyir trapesiyanın yəni, oturacaqları 4 və 9. Böyük yan tərəfi isə 13 olarsa, tənbələnin ayırdığı hissələrin sahələri fərqini tapın. Çox rahat tapaırıq. Əvvəla buradan hündürlük tapa bilərik. Bura 4 olacaqsa, bura 5 h = 12 olacaq. Bu öz yerində. Düzümü? Təbii ki. h = 12-dirsə əgər Aha. Bu belədir. Trapeziyan hündürlüyü bərabərdir 12-yə. Deyir, təmblənin ardığı hissələrin sahələri fərqini tapın. Aha. A. Bunu yazmaq üçün gəlin belə edək. Bunun növbəti diaqonalını da çəkək. Bu diaqonalı çəksək, artıq nə görərik burada? Deməli, müəllimlər, baxın burada. Bunun diaqonalını çəksək, bu üçbucağın sahəsi nəyə bərabər olacaq? Deməli, bura 12, 9, deməli bura olacaq 15-ə bərabər də bunu bilirik. A və burdan əlavə də A bu üçbucağın sahəsi, yəni təmbirlərin sahəsi bax bu hissədir, bunu bilirik. Bunun sahəsi nə bərabərdir? 1/2 A = 9dur. Bəs digər nə olacaq? Bunda hündürlüyü belə deyək də bu hissənin də sahəsi 2 dənə üçbucağın sahəsi cəminə olacaq. Bura olacaq 1/2 12 - a vurulsun 9, çünki bu üçbucağın sahəsi nə bərabərdir? Tərəf buna çəkmiş hündürlük. Vurulsun 9. Bir də üstə gəlinsin. Bu üçbucağın da sahəsini tapaq belə. 1/2 4 vurulsun 13 şəklində də bunu tapaq. 1/2 4 vurulsun 13 şəklində də bunu tapaq. Və salam, indi istəyir ki bizdən bu sahələrin fərqini tapmaq. Aha. A Cərim bu sahəni rahat tapmaqdan ötürü, rahat tapmaqdan ötürü bunu üçbucağa tamamlayaq. Demə, bunu düzbucaqlı üçcə ha tamamlayıram. Demə bizim trapesiyamız olsun bu. Yəni biz tapmışıq 4 burasıdır, 9 burasıdır, 13 yan tərəfidir, 12 də hündürlüyünü tapmışıq və burdan bizə də, də tənbələn çəkilib. A. Burda bir də tənvərən çəkilib. Gəlin göstərək. Burası əgər x-dirsə, düzdürmü? Daha doğrusu, heç burayə keçəcək. Buranı götürək məsəl üçün A, buranı da götürək B. Gələk indi oxşarlığın xassəsini, oxşarlıqdan istifadə eləməklə A və B-ni tapaq. Yəni 9-un 4-ə nisbəti bərabər olacaq 12+A-nın da A-yə nisbəti. Burdan A-nı tapacayıq 48/5. Burdan da digərində yazsaq B-ni tapmaq üçün 9-un 4-ə nisbəti bərabərdir 13+b-nin də b-yə nisbəti. Burdan taparaq b-ni 52/5. Bildik. İndi sonra müəllimlər, yekun üçbucaqcın təmbralanın xassəsini tətbiq edək. Bu ABCD trapesiyamız. Bu da olsun E olsun. Təmbralanın xassəsini tətbiq eləsək və buranı bir x götürsək. Yuxarısı nə qədər olacaq? Yəni buranı artıq biz 48/5 götürmüşük isə cəmisi olacaq bunun 108 bölünsün 5. Çünki üzərinə 12 gəlsək, e, deməli bəli 108 bölünsün 5 olacaq. Deməli biz düşünürük ki, 9-un x-ə nisbəti bərabər olacaq. Bütöv yan tərəfində bura da olacaq b+13-ə bərabər olacaq. 117 bölünsün e, deməli 117 bölünsün 5. 117 bölünsün 5-in də 108/5 - 80 nisbətinə bərabərdir. Bu kəsrin surətin və məxrəcin 5-ə vursaq nə alarıq? 117/108 - 5x. 9-la 117 ixtisar getsə, burada yerdə qalacaq 13. Tənasıflıqla vursaq 13x = 108 - 5x və 18x = 108 və x = 6 taparıq. Və salam, x-i əgər 6 tapmışıqsa, digəri artıq çox aydın məsələdir. Çünki digər sahəyə bərabərdir əstrapesiya minus s üsəgə bərabərdir. Üçbucağın sahəsi nəçə olacaq? 1 bölək 2 6 vuraq 9. Bu olacaq 27. Bəs trapesiyanın sahəsi nə bərabər idi? 4 + 9 bölünsün 2 vursun h da 12-ə bərabər idi. Deməli burada olacaq 6. 13 vursun 6 bura 78 idi. Cəmsinin də 27-ni əgər çıxsa, yerdə nə qalacaq? Deməli burada qalacaq, deməli 51 qalacaq. Və salam. Bizdən də istəyir buların sahələri fərqini tapaq. Yəni 51-ni 27 27-ni bizdən istəyir. Bu da təbii ki, bərabər olacaq 24-ə. Cavabımız da olacaq burada B variantı. Növbəti sual. 4 nömrəli sual. Bizdən istəyir 4 nömrəli sualda f(x) funksiyası verilib bizə. Deyir ki, -1-dən 3-ə qədər f(x) dx-i tapın. Deməli, -1 hara düşür? -1 deyir ki, x 2-dən kiçik, yəni -1 buralarda düşür, düzdür? Və sərhədinə də, sərhəd də 2-dir. Deməli mən -1-dən 2-yə qədər, yəni -1-dən 3-ə qədər parça deyəcəm. -1-dən 2-yə qədər 4x - 1-dir funksiya. dx və 2-dən böylər üçün də burdan da 2-dən də 3-ə qədər isə olacaq 2x + 5 dx olacaq. Gələ bunu hesablayaq. 2x-in kvadratı -x -1-dən 2-yə qədər. Burada olacaq x-in kvadratı +5x. Bu da 2-dən 3-ə qədər. Gəlin hesablamamıza aparaq. 2-ni qoysaq yerinə 4 8 minus -2 - -1 qoysaq yerinə 2 + 1. Və salam. Burada olacaq 6 - 3, bu elə də 3. Bura baxaq. 9 + 15 - 4 + 10. Deməli buna qədər olacaq. Bu da cəmi sı olacaq 10-a bərabər. Və salam, bunların ikisinin də cəmi təbii ki, olacaq 13-ə bərabər. Növbəti sual 5 nömrəli sual. Yan tərəfi 6 oturacağı 8 olan bərabəryanlı yan tərəfi 6 oturacağı 8 olan bərabəryanlı üçbucaq piramidasının oturacağıdır. Deməli bizim bir piramidamız var ki, Bu piramidanın oturacağı bərabəryanlı üçbucaqdır və bərabəryanlı üçcəyin oturacağı səkkiz yan tərəflərdə 6-dır. Aha. Piramidanın yan tərəflərinin hər birisi 9 olarsa dey piramidanın həcmini tapın. Deməli, yan tərəflər bərabərdir. Demə bu hündürlük hara düşəcək, müəllimlər? Deməli, xarici çəkilmiş çevrənin mərkəzinə düşəcək. Deməli, r-dir, h-dir və 9. Düzbucaqlı üçcəgəmələ gətirirlər. Bizə lazımdır oturacaqdakı üçbucağın xarizan çəkilmiş çevrənin radiusunu tapmaq. Gəlin bunu elə buradan tapaq. 6d 4d 6d bura 4d təbii ki bildik. Bəs h nəyə bərabər olacaq? kökün altında 36 - 16 bu kök altında 20 olacaq. Yəni 2 kökdə 5. Deməli S-miz nəyə bərabər olacaq? 1/2 vurulsun a-mız 8dir, h-miz də 2 kökdə 5dir. Bu olacaq 8 kökdə 5 sahəmiz. Bildik. Aha. Bizim r-miz nə olacaq? r = abc bölünsün 4s şəklində tapırıq. 6 vuraq 6 vuraq 8 bölünsün 400. 4 bölünsün 8 qüvvətdə 5. 8-də ixtisar gedir. 6-cıdakı 2-lər də ixtisar getdi 4-lə yerdə qaldı 9 böləkətdə 5. Aha, bildi. R bərabərdir 9 bölünsün kökətdə 5. Və salam, tapaq indi bunu. H-ımız nəyə bərabər olacaq? Kökün altında 81 minus 81 bölünsün 5 olacaq bu. Və salam. 81 bölünsün 5 nəyə bərabər olacaq? Kökün altında 4 vurulsun. 81 bölünsün 5 qalacaq burada. Yəni 2 vur 9 bölünsün kök altında 5. Ay indi bizdən nə istəyir? Deməli V bərabərdir 1/3, S oturacaq 8 kök altında 5 bir də vurulsun h. 18 bölək kök altında 5. Kök altında 5-lər getdi. 3 * 18 = 54. 7 + 6 və 10 olacaq sahəmiz. Həcm daha doğrusu 48-ə bərabər. Növbəti sual 6 nömrəli sual. 6 nömrəli sualda bizə deyir ki, x litr y faizli, x litr y faizli məhluluna y litr x faizli duz məhlulu əlavə etdikdə yenidən alınan məhlul kütlələri təbii ki, toplanır. 6 faizli məhlul alınır diye 1/x + 1/y-ni tapın. Gələ baxaq. xy üstə gəlsin. xy = 6x + 6y. Deməli belə çıxır ki 2xy = 6 * (x + y) olacaq. Əvvəlan müəllimlər 1/x + 1/y tapmaq üçün sadələşdirəy görüm. Bu nə olacaq? xy-də x + y. -y. Burdan da biz bilirik ki xy = 3 ^ (x + y) qalacaq. Və əslən bunun dəyərinə 3 ^ (x + y) yazsaq, ixtisar edib nə qalacaq? Ədə 1 qalacaq cavabımız B variantı olacaq. Növbəti sual 7 nömrəli sual. Deyir ki, bərabərliyini ödəyən z kompleks ədədi üçün z ifadəsinə ola biləcək ən kiçik qiyməti tapın. Bu suallardan dəfələrlə işləmişik və bunları həll edəndə zaman biz nə deyirdik? Deyirdik ki, bu olacaq nə çevrə. Z bərabərdir x + y2 olsa və modul Z-in daxil qiyməti nəyə bərabər olacaqdır? Belə deyək də bu çevrənin bu çevrənin radiusu bilirdik də, düzdür mə? Yəni bunların digəstərəcəm onu. Yəni modulu buradan çıxacağıq. Təbii ki, daha doğrusu radiusu çıxacağıq. Koordinat başlanğıcına qədər olan məsafədən təbii ki. Deməli Bu olacaq x - 5-in kvadratı + y - 12-nin kvadratı = 7-nin kvadratıdır. Belədir də, burasına qalsaq, burasına qalsaq, mərkəzi ə, 5 12 olan və radiusu da 7 olan bir çevrədir. Düzdürmü? Bunu bildik. Belədir də, bu mərkəzi 5 12dəsə Buradan koordinat başlanğıcına qədər olan məsafəni tapsaq, yəni bu z modoz z nəyə bərabərdir? Bəs x-in kvadratı + y-in kvadratı bərabər r kvadratıdır. Yəni bu da radiusu, daha doğrusu, mərkəzi çevrənin ə, koordinat başlanğıcı olan bir tərəf çevrə olur. Bizə ən kiçik məsafəni istəmir. Deməli buların mərkəzəsasən ki məsafədən r-i çıxaq. Nə yazarıq burada? Deməli 5 12 nə qədər olacaq? 0 0-nı arasındakı məsafə bərabər olacaq OM məsafəsi bərabər olacaq 13. 5-in kvadratı 12-nin kvadratı olacaq 13. Əngc məsafə dediyinə görə 5 min sonuçla bərabərdir. 6-ya bərabər olacaq. Və salam. Növbəti sual 8 nömrəli sual. Deyir loqarifm 3 əsasdan cos x kvadrat x funksiyasının qiymətlər çoxluğunu tapın. Əvvəla bilməliyik ki, cos x kvadrat x harda qiymət alır? Deməli cos kvadratı x qiymət alır 0 1 parçasında. Amma ki 0-a ala bilməz. Çünki loqarifmdə 0-la bilməz. Gəlin bu nöqtələrin yerinə qoysaq. Loqarifm 3 əsasdan 0. Bu nəyə gedir, müəllimlər? Sonsuzluğa gedir. Bəs loqarifm 3 əsasdan 1 nəyə bərabərdir? 0-a. Yaxşı, deməli bu mənfi sonsuzluğa gedir, yoxsa müsbət sonsuzluğa gedir, də bilmirik. Bunu görmək üçün gələk bu araqda bir dənə 1/3 qiymətini götürüb yerinə qoyaq. Logarifm 3 üç əsasdan 1/3 nəyə bərabərdir? -1. Aydındırmı? Deməli bu əyhsinə qədə solacaq nə? Mənfi sonsluqdan sıfıra qədər. Elə zaten üzünə baxanlar görürük ki, logarifmat ifadə 01 arasında yerləşirsə, deməli hər halda bunun qiymətləri mənfi olacaq və bu da gedəcək qiymətləri mənfi sonsluğa doğru və cavabımız olacaq E variantı. Növbəti sual 9 nömrəli sualdır. a < b < deməli a < b < 0 < c. Bunları müəllimlər el ədədlər götürərik ki, rahat hesablaya bilək. Deməli, məsəl üçün bunu 2 götürərəm, bunu -3 götürərəm, bunu da məsəl üçün -5 götürərəm. Aha, bunları götürdük. İndi bizdən soruşur axə, yəni -5x c də olacaq 2x, bir də plus 3 şəklində olacaq. V = 0. Həmişə müəllimlə bərabərlə bunları götürəndə elə ədədlər götürün ki, ixtisar gedən olmasın. Çünki məsəl üçün 1-in 1-in 2-ni götürəndə burada məsəl üçün bu a-dır, bu b-dir. B bölü a alınacaq bərabər 2. Amma sən deyəcəksən ki, elə bu b-dir. Amma ixtisar getməsə, sən artıq bunu tam başa düşəcəksən ki, burada nə demək istəyir. Deməli x vursun 2x + 3 <= 0 olacaq qarşıdakı mənfiyə görə. Bəs bunun həlli nə olacaq? Bunun həlli olacaq -3/2 ilə 0 arası. Düzdürmü? -3/2 nə deməkdir bu? Mənfi b/a deməkdir bu. Daha doğrusu müsbət b/a. Çünki bu nədir? -3 daxıdır bu. Yəni b bölünsün a pb zətn özü -3 idi. Yəni bunu -3 bölünsün müsbət şəklində göstərsək, deməkdir ki, bu nəyə bərabərdir? b bölünsün a sıfır parçası. b böl daha doğrusu b böl c b böl c ilə sıfır parçası. Cavab olacaq, yəni e variantı. Növbəti sual 10 nömrəli sual. Radiusu 4, hündürlüyü 8 olan konusun Su ilə dolu hissəsinin hündürlüyü m olarsa, suyun həcmini tapın. Çox rahat taparıq. Su ilə dolu hissəsinin hündürlüyü m olarsa Bu hissə m-dir. Gələn indi biz r-i də m-dən əlaqələndirək. Deməli müəllimlər, hündürlüyü 8 olan konustu. 8-in m nisbəti bərabər olacaq. 4-ün də r nisbətinə. Və salam, burada r er də bərabər olacaq n bölünsün 2. Və salam, bunu bildik. Deyir ki, su ilə dolu silindrin deyir, həcmini tapın. V nə bərabərdir 1/3 pi r-in kvadratı bir də vurulsun h. Və salam. Deməli, p m-in kubu bölünsün 12 şəklində olacaq cavab olacaq. E variantı. Növbəti sual 11 nömrəli sual. Deyir Px çoxhədləsinin x2 - 2x + 4-ə bölünməsi. Px-ın x-in kvadratı - 2x + 4-ə bölünməsindən alınan qismət bölüdü alındı qismət Px və qalıq da oldu x - 5. Bildik. Sonra deyir ki, Bx-ın x+k bölünməsindən alınan qalıq 5-ə bərabərdir. Bunda da qismət olsun cx qalıq doldu 5-ə bərabər bildik. Yəni bu bizə nəyi göstərir əslində qalsa? Burasına qalsa bizə ona göstərir ki, b-2 = 5-dir. Bunu bilirik. Deyir ki, x³+8-in px-ın x³+8-ə bölünməsindən alınan qalığı tapın. Deməli müəllimlər Buna bölməsindən qalığı bizdən istəmir. Biz, Düzdür mə? Gələk baxaq. Deyək ki burda px nə bərabərdir? Deyək ki budan da bir ax olsun qismət, bir olsun üstünə qalıq. Deməli Deyək ki burda nə yaza bilərik? Və deməli, deməli Aha. x³ + 8-ə bölünməsinə qalıqı istəyir bizdən. Px-in x³ + 8-ə bölünməsinə qalıq. Deməli, bizim Px-ımız nəyə bərabərdir? Deməli, x + 2 vurulsun x + 2 vurulsun x² - 2x + 4 vurulsun ax. Plus bir dənə qalığımız olacaq. Yəni ax kvadratı + bx + c şəkində olan bir qalıq olacaq. İndi bizdən nə istəyir? Bizə deyirdi ki, buna böləndə x kvadratı - 2x + 4-ə böləndə alınan qalığımız nəyə bərabərdir? Və ə, deməli bx-in də x + 2-yə bölünməsindən alınan qalığı da istəyirdi bizdən. Deməli bunu belə yazırıq. Gəlin yuxarıda px-i tapaq. Bu px-imiz bizim nəyə bərabər olar? Bunu silirəm. Bu px-i yox. Bizə lazım olan px. Yuxarıda px nəyə bərabərdir? bx vursun x-in kvadratı - 2x + 4 + x - 5-dir. Bəs yaxşı, burada bizim bx-imizi nəvəzdə nə yazırıq? bx-imiz də bərabərdir cx vursun x + 2 bir də plus 5 olacak. Bunu bilirik. Yani bizim Px'miz olacak. Cx olsun x plus 2 plus 5 bir de vurulsun. x'ın kıvamını 2x plus 4 bir de plus x minus 5 şeklinde olacak. Eğer burada biz müterzene atsak ne olacak? Px beraber olacak. Cx vurulsun. x + 2 vurulsun x-in kvadrat minus 2x + 4 bir də üstə gələsin 5x-in kvadratı minus 10x + 20 + x - 5 olacaq. Bunu bilirik. Nə istirir bizdən? Deməli bizdən px-in istədiyi x kub minus 8-ə bölməsindən qalığı istəyirdi bizdən. Deməli bizim qalığımız artıq nə olacaq, müəllimlər? Əgər buna bölsək, yəni x kub + 8-ə qalığımız yerinə dolacaq bu. Yəni nə 5x-in kvadratı - 9x + 15 şəklində olacaq. Cavabımız olacaq B variantı. Növbəti sual. 12 nömrəli sual. Deyirik ki, loqarifm 3 - 4x kvadratı əsasdan 9^16x üstü 4. Deməli bunu belə yazarıq. Loqarifm 3 minus 4x kvadratı əsasdan burda da belə olacaq. 3 minus 4x kvadratı 3 plus 4x-in kvadratı. Bu da normalda belə olar. 1 plus loqarifm 3 minus 4x kvadratı əsasdan 3 plus 4x-in kvadratı. Aha. bərabərdir 2 plus loqarifm tərsinə yerlərin dəyişəvən 4x kvadratı əsasdan 2 də burada olacaq. Bunu keçirdirəm bərabərlərin sol tərəfinə. Və təbii ki, burada təyin oblastından nəzərə alacağıq. Deməli, burada olacaq loqarifm 3 - 4x kvadratı əsasdan 3 + 4x kvadratı bölünsün 2 olacaq bu 2-yə görə. Bu da bərabər olacaq 1-ə. Yəni 3 + 4x kvadratı bölünsün 2 bərabər olacaq 3 - 4x-in kvadratına. Yəni 3 + 4x-in kvadratı bərabərdir 6 - 8x-in kvadratı. 12x-in kvadratı bərabərdir 3x-in kvadratı bərabərdir 1/4. Və salam x bərabərdir 1/2 ola bilər, -1/2 də ola bilər. Bizdən soruşulur tənlik həlldir. Görək indi hansını yerinə qoysaq ödənməz. Məsələn, 1/2-ni yerinə qoysaq, deməli, hər ikisi halda deməli ödənəcək. Cavabımız olacaq E variantı. Növbəti sual 13 nömrəli sualdır. Sual belədir. Deyir ki, A, B və C fənlərindən qeyri-kafi qiymət alanların olduğu 26 nəfərlik sinifdə gəl indi burada ABC siniflərinin, indi daha doğrusu fənlərin Venn diaqramı ilə necə bunu çoxluğa aid olan bir sualdır. Deməli, bu olsun A fənninə, B fənninə və C fənninə. Deyir ki, bütün fənnin yalnız birindən qeyri-kifiyyət alanlar, yəni yalnız birindən bu ABC yazdıklarımdır. Yəni A + B + C = 7. Deyir ki, yalnız ikisindən qeyri-kifiyyət alanlar onun neçə nəfər olarsa. Bunları da MNK ilə qeyd eləyirəm. Yəni yalnız ikisindən qeyri-kifiyyət alanlar da MNK cəmi bu da bərabərdir 13 üçündən də hər üçündən qeyri-kafi qiymət alanlar sayını deyir tapın. Hər üçündən qeyri-kafi qiymət alanlar da xdır. Baxırıq ki, buz bunların üçünü də tərəf-tərəfə toplasaq nəyə bərabər olacaq? Ümumi biz çoxluqların birləşməsinə bərabər olacaq. Təbii ki, bu da 26 nəfərlik sinifdir. Buradan da x-in nəcisini taparıq, birbaşa olaraq 6 tapa bilərik və salam, sual əslində çətin bir sual değildi. Atanın yaşı oğlunun yaşından 40% çoxdur. Var ata var oğul. Deyir atanın yaşı oğlunun yaşından 40% çoxdur. Oğul x isə ata 1.4x-dır. Yəni 40% çox. 21 ildən sonra 21 ildən sonra 1.4x-in də üzərinə 21 gəlir. x-in də üzərinə 21 gəlir. Deyir ki, ata oğlundan 25% böy olacaq. Bu da bərabər olacaq 1.25 vurulsun x + 21-ə. Yəni artıq bildiydə burada nə yazdık? Yəni 25 faiz çox olduğuna görə 1.25 vurulsun atanın yaşı oğlunun yaşından çox olaraq, yəni x + 21-dən çoxdur. Bu tərəfin belə deyək, 1. E, deməli 25 əslində 4/5 deməkdir. E, belə hesablaya bilərik. 1.4x + 21 = 1.25x + Bir tane yüzde 25 vur 21. Bunu bildik. Keçirdik bunu beraberliğin sol tarafına. Bunu da sağ tarafına. Demek burada ne kalacak? Bir tam onda dörtten sıfır tam yüzde 25 çıksak. Yerde kalacak sıfır tam yüzde 15'i kız. Beraberdir. bir tam onda 5 Bir tam 25 21'den de. 21'i çıksak burada kalacak sıfır tam 25 vur 21. Yani bu virgüller de zaten buradan silsek 15x beraberdir. 25 vurulsun 21 olacak. 3-ə ixtisarlaşsə 5 qalır, 7 qalır, 5-ə ixtisarlaşsə burada 5 qalacaq. X bərabər olacaq 35. Deməli, deyir ki, ata neçə yaşındadır? Ata neçə yaşında? 1.4x. Yəni 1, 1.4 dəstə nədir? 5 də 7 vurulsa 35-dir. Deməli, atanın da yaşı var, 49. Və salam bu da bizim növbəti sualımızdır. Deməli, sual soruşur bizdən, x, y və z iki rəqəmli ədədlərdir deyir ki x böldür y böldür z olarsa deyir bu cəm ən az neçə ola bilər? Bu cəm ən az neçə ola bilər? x y-dən və y-dən z-dən böyüdür. Deməli, məsələn, bunları biz götürsək belə deyək ki təqribən götürsək bunu məsəl çıxdırıram. Tutaq ki 55 götürsək, digərini bir götürə bilmərik. Səbəb çünki bunlar belə deyək ə biri digərindən böyük olmalıdı axı, mütləq şəkildə. Yəni bunların bərabər olmalıdı ki, gələ fərqi birləsin. Demə biz artıq bunu mən x-i 55 yox, 54 götürə bilərəm. Yerdən nə qalacaq? X-i də 54 götürəcəmsə, ə, deməli x 54 olacaqsa, deyir ki, bu cəm ən az nə qədər ola bilər? Am burda belə bir şey də yaza bilərik biz. Ə, bu 54 olacaqsa, ə üstünə də gələrək 2 bölünsün 1 bərabərdir 56 təbii ki olacaq. Deməli ximiz oldu 54, y-imiz oldu 2, z-imiz də oldu 1. Cavabımız da nəçə olacaq? 57 ola bilər ən az. Aha. Sualda bir şey diqqətdən qaşıdır. Sualda gözdən qaça nədir müəllimlər? Şərtimizi unutduq. Niyə? Çünki şərtdə bizə verib axı x y z iki rəqəmli ədədlərdir. 54 Deməli artıq biz burada iki rəqəmli də götürməliyəm. Bunları ən kiçiyinə götürə bilərəm. Bunu 10 bunda 20 götürərəm ki, iki rəqəmli ədədlərin ən kiçiyin. Bucəm ən azələsin. Deməli 20 + 10 = 80 olacaq. Cavab E variantı olmalıdır təbii ki. Aha, ona görə də sualın şərtinə çox diqqətlə yanaşmaq lazımdır. Bizə verilib a+b, 2a və 4a+5b ədədi silsilə. Deməli bu ədədi silsilədsə ortadakının ikimizdi bərabərdir kənardakıların cəmi. a+b bir də üstə gələsin 4a+5b. Yəni 4a bərabərdir 5a+6b-dir. Bunu bilirik. Deməli belə çıxır ki -a bərabərdir 6b olacaq. Sonra gəlir ortaqın 2 misli, ə, daha doğrusu ortaqın kvadratı da həndəsizlərdir. A + 4'dür, 3a - 2b-dir və 7a + 2b-də. Deyir bunlar da həndəsizlər mələ gətirirsə. Deməli, biz də deyirik ki, a da bərabər nədir? -6b-dir. Gətirib yerinə qoysaq. Burda nə çıxılacaq? 12b üstünə də 3 gələndə bu olacaq 15a. Ə, deməli, daha doğrusu a = -6b idi. -18b 2-də çıxanda -20b. Bu da olacaq -6b + 4. Burada da 7-nin yerinə gətirib qoysaq, bu da olacaq deməli -42b. Bu da olacaq 40b-yə də bərabər olacaq bu. Yəni ortadakının kvadratı bərabərdir 20b-nin kvadratı bərabərdir 40b vurulsun 4 - 6b şəklində olacaq. Gələ indi buna baxaq. Deməli 40b-nin kvadratı bərabərdir 40b vurulsun 4 - 6b. 40-ı və e, b-ni ixtisar etsək burada qalacaq 10b. 10b bərabərdir 4 - 6b, 16b bərabərdir 4 və b də bərabərdir 4/1. Bizdən nə soruşur? a və b-nin hasilini tapın b-ni tapmışıq 4də 1. Deməli a-mız nə olacaq? Mənfi -6 vurulsun 1/4 budur olacaq mənfi 3 bölünsün 2. Bizdən də soruşur nəyi? Deməli -3/2 Aha. Burada da əslinə qalsa -41 olmalıdı. Burada deməli buda da qalacaq mənfi ə indi hesablamanı düzəldim burada deməli. Ə, burada olacaq 10b bərabərdir 6b - 4. Və salam burada da olacaq deməli. 4b bərabər -4, b də bərabər -1. B əgər -1-dirsə a-sı olacaq müsbət 6. A və b hasilini istəyirsəm -1-də 6-ya vursaq deməli hasilimiz olacaq bərabər, -6 bərabər cavab 16-da e variantı. 17 nömrəli sual. Deyər hansı fikir doğrudur? Deyər bir müstəvinin kəssən iki düz xətti uyğun olaraq o biri müstəvinin kəssən iki düz xəttinə paraleldirsə, onda bu müstəvilər paraleldir. Bu düz məhz da düz fikir, təklif doğrudur. Bir müstəvinin kəssən iki düz xətti uyğun olaraq o biri müstəvinə kəssən iki düz xəttinə perpendikulyardsa, bunlar paraleldirsə, demə müstəvilər paraleldir. Çünki kəssən iki düz xəttdən bir və yalnız bir müstəvi keçirmək olar. Əgər bunların ikisi də bir-birinə paralleldirsə, bu düz xətlərdir. Deməli, bunlardan keçən müstəviyələr də bir-birinə paralleldir. Müsbə B variantı. Müstəvinin xaricindəki nöqtədən bu müstəviyə bir və yalnız bir paralel müstəvi kəsmək olar. Təbii ki, 100% doğrudur bu. Amma düz xəttlə paralel sonsuz sayda bir dənə düz xətt tapılır, sonsuz sayda müstəvi kəsmir olar, amma müstəviyə paralel bir dənə düz xəttdir. Müstəvinin xaricindəki nöqtədən bu müstəviyə Bir və yalnız bir paralel müstəvi keçirmək olar. Müstəviyə paralel demisə, paralellə o, təbii ki. Düz xəttin onun üzərində olmayan nöqtədən bir və yalnız bir müstəvi keçirmək olar, təbii ki. Düz xətt və onun üzərində olmayan nöqtədən. Bular düz xətt iki nöqtədən keçdiyinə görə, yəni iki nöqtədən bir düz xətt keçdiyinə görə, kənarda da bir nöqtə götürsə, təbii ki, üç nöqtədən bir və yalnız bir müstəvi keçirmək olar. Deməli, A düzdür, B düzdür, C düzdür. İki düz xətt, üçüncü düz xəttə paraleldirsə, onlar paraleldir. Bu da D bə düzdür. Qaldı bir də nə E variantı. Düz xətt xaricinə ki nöqtədən b düz xəttə paralel bir vəlnis, bir müstəvi keçirmək olar. Xeyr, bu səhvdir. Bağla. Bunu deyirdim. Bu sonsuz sayda olacaq. Yəni cavabımız bu olacaq. 18 nömrəli sual. M-in hansı ən kiçik tam qiymətində verilən funksiyanın grafiki y =-+ xəttindən yuxarıda yerləşər? Deməli parabola belə yerləşir y bərabər -1də budur. Tutaq ki, deyir ki, budursa y bərabər -1-dən yuxarıda yerləşsin. Yəni y > -1 olsun. Bizə bunu demək istəyir. Yuxarıda yerləşsin nə deməkdir? Yəni x-in kvadratı -3x + m > -1 olsun. x-in kvadratı -3m + 3x + m + 1 > 0-ın hər zaman həlli olması üçün, yəni bərabərsizlərin həllər çoxluğunun Doğru olması üçün deməli burada d kiçidir 0 olacaq. d bərabərdir 9 - 4 * m + 1 < 0 olacaq. 9 / 4 < m + 1-dən deməli m də böyüdür 5 / 4-dən. Deyir ki, m-in hansı ənçik qiymətində 5 / 4-dən -də böyük ənçik qiymət 2 var təbii ki, cavabımız. D variantı olacaq. 19 nömrəli sual növbəti sualımızdır. Deyir k parametrinin hansı qiymətində funksiyasının qiymətlər çoxluğu mənfi 2 kökadda 2 kökadda 2 çoxluğu arası olar daha doğrusu parçası olar. Deməli müəllimlər baxırıq ki, bunların arqumentləri eynidir. Deməli bunların bu aralıqda qiymət alması üçün bunların kökadda əmsallarının kvadratları cəmi Çünki belə demişdik də a sinüs x üstəgəns b kosinus x. Buların qiymətləri çolunca tapılır. Mənfi kök altında a kvadrat plus b kvadrat ilə kök altında a kvadrat b kvadrat parçasında qiymət alır. Deməli bu a kvadrat b kvadratla təbii ki bunların kvadratlar cəmi, əmsalların birojudur. Yəni belə çıxır ki, bunların əmsallarının kvadratları cəmi 2k minus 3 üstəgələ k minus 4-ün kvadratı bərabər olacaq neçə? E, bu da kök atda 8-ə, yəni 2 kök atda 2. Və salam. İndi açaq bunu. 2x - 3 üstəgələ k kvadratı minus 8k + 16 = 8. Bunlar ixtisar islah olunsa burada 8 qalacaq. k kvadratı minus 6k + 5 = 0. k = 1 və k = 5 olacaq k = √p ola bilməz, çünki kök altın ödəmir. Deməli bizim k-miz 5-ə bərabər olacaq. 19 C variantı. Növbəti sualımız isə 20 nömrəli sual. Deyir 3 üzeri 61-in 15-ə bölünməsindən alınan qalıq neçədir? 3 üzeri 61-in. Gəライ bunu belə yazaq. Bunu elə ver kvadratə və ya kuba qaldıraq ki, istədiyimiz nəticəni almış olaq burdan. Məsələn, Bunu belə yaza bilərəm. 3 üstü 61-i yazaram belə bir formada. Məsəl üçün 3 üç üstü 3-ün üstü belə deyək 20 şəklində yazaram. Bu 3 üstü 60 elədir. Burada 1-də qalacaq 3. Yəni bu 27 üstü 20-dir. Bir də vurulsun 3 üstü 1 olacaq. Düzdürmü? Bunu bildik. İndi biz baxarıq. Deyəri ki Bunun 5-ə bölünməsindən alınan qalıq neçədir? Biz bunu təyin eləmək istəyirik, təbii ki. Aha. Əslində bunu bir az daha rahat da yaza bilərik. Məsəl üçün belə yazaram. Bunu yazaram 3-ün üstü, təbii ki 243 nədir? Deməli bu 3 üstü 5-də, düzdürmü? 3 üstü 5-in üstü 12, düzdürmü? bir də vurulsun 3 şəklində yazaram bunu. Yəni nəticə olacaq 243-ün üstü 12 bir də vurulsun 3. Biz indi nə deyə bilərik? Hasılın qalıq qalıqlar hasılı deyil. 243-ü 15-ə böləndə qalıq nə qalacaq? 243-ü 15-ə bölsək hər halda neçə dəfəsə düşəcək? 240 qalacaq. Yerdə qalan qalıqda 3 olacaq. Yəni burada qaldı 3 üstü 12 bir də vurulsun 3 is var. Yəni 3 üstü 13. Bunu da belə də yaza bilərik. 3-ün üstü 5-in kvadratı vurulsun 3 üzdü 3. Aha, indi də buradan hər şey aydındır. 243-ün kvadratı bir də vurulsun 3 üzdü 3. Aha, aydındır. Yenə 243-ü 15-ə böləndə qalığımız 3 qalacaq. kvadratı bir də 3-ün kubu. Yəni 3-ün kvadratının 15-ə böləndə zətn qalığımız eyni qalır. 3-ün kubun 15-ə böləndə 27 də axı. Düzdürmü? 27-ni 15-ə böləndə heç buna da ehtiyac yoxdur əslində. Bu yenə də olacaq hasil 3^5 və bunu da 27-yə bölünməsən, daha doğrusu 15-ə bölünməsən qalıq yenə də 3-ə bərabər olmuş olacaq. Cavabımız olacaq, yəni C variantı. Sadəcə qalığı tapmaq üçün natural ədədlər bölməsində dediyimiz qaydanı tətbiq edirik və başqa heçinə etmirik. Növbəti sual 21 nömrəli sual. Oturacağının tərəfləri 8, 15 və 17, yan tili isə 10 bölü P olan düzbucaqlı prizma silindir daxilinə çəkilmişdir. Deməli, prizma silindrin daxilinə çəkilib. Deməli, üçbucaqlı prizma özdə. Aha. 8, 15, 17. 8 15 17-ni biz ona görə deyib ki, bura düzbucaqlı üçbucaq olsun, ona görə. Deyir ki, bunun yan tili də nəyə bərabərdir? Yan tildə bərabərdir 10 bölünsün pi. Deməli, prizma silindr dəqına çəkilmişdir. Silindrin yan səthinin sahəsini tapın. Ə təhə doğrusu deyəsəm mən burda səhv edirəm. Prizma silindir daxilinə çəkilmişdir. Bəli. Am bizdən silindrin yan səthinin sahəsini istəyir. Devəri bizə silindrin nəyi tapmadıq, müəllimlər? Biz silindrin xariciən çəkmə çevirən radiusunu tapmalıyıq. Düzbucaqlı ucun xariciən çəkmə çevirən radiusu nəyə bərabərdir? Hiptonun yarısına. 17 bölünsün 2-yə. Düzdümü? Təbii ki. Bəs yaxşı, indi bizim sahəmiz nə olacaq? S bərabər yan səthinin sahəsi 2πr h kimi tapdığı silindrin yan sahəsi. Sətinə sahəsi S = 2 * P * R-imiz 17/2-dir, H-miz də 10/P-dir. Pi P-lər ixtisar getdi, 2-lər ixtisar getdi, cavabımız da qalacaq 170-ə bərabər. Cavabımız D variantı. Növbəti sual 22 nömrəli sual. Nə soruşul bizdən? 3 qız və 8 oğlan arasından ən azı bir qız olmaq şərti ilə 7 nəfərlik qrup neçə müxtəlif üsulla seçilə bilər? Deməli, ən azı bir qız olmaq şərti ilə. Deməli, qız, oğlan, bax belə deyək də. Bir qız, altı oğlan, iki qız. Altı oğlan da var. Daha doğrusu, beş oğlan da ola bilər. Üç qız ə, belə deyək. Ə, dörd oğlan da ola bilər. Amma nə olmasın? Bax, üç versə ola bilər. Ola bilən hallar bunlardır. Bəs olmaz nə? olmaz nə 7 oğlan. 7 oğlan 0 qız olmaz bu. 7 qız 0 oğlan olmaz var. Deməli bizdən nəyi soruşur? 7 nəfərlik qrup neçə müxtəlif üsulla seçilə bilər? Deməli bizdən nə istəyir? Buların içərisində hamısı oğlan olmasın. Düzdür mə? Deməli biz kombinzon 11 elementdən 7-dən 11 nədir? 3-ün 8-ci cavı 11-dir. Deyir ki, biz bu qalan çəsindən yalnız 7 oğlan olmasın. Yəni 7isi də oğlandan seçilməsin. Yəni nə? Kombinzon 8 elementdən 7-ni çıxarıb bunla. Kombinzon 11 elementdən neyə bərabərdir? 11 faktorial bölünsün 4 faktorial vurulsun 7 faktorial. Deməli, ixtisarlaşsa 8 vuraq, 9 vuraq, 10 vuraq, 11. Deməli, bunlar da ixtisar getsə, yerdə qalacaq 3. Deməli, nəçə olacaq? 333-dən də 8 çıxsaq yerdə qalacaq 322. Cavabımız olacaq 22-də A variantı. Növbəti sual 23 nömrəli sual. Bizdən istəyir hesablamağımızı. Gərə evəcə buların arqumentlərinin tapaq. Əvvəla müəllimlər bax burdan mötərizə xaricinə çıxarsaq bu ikisinin cəmi pi bölək 2 olacaq. Çünki arcsinus a + arccos a cəminin pi bölək 2 olduğu eyniliyini Artıq biz bilərik. Bunu bildiyi bir dənə var, arccos -4, bax bunu yaza indi. -4 loq - loqarifm 4 əsasdan 2. Bunu da bunun üzərinə versən bu da 1/2 olacaq. Bunlar da sadələşsə bu hissə. Deməli bu nəyə bərabər olacaq? -1/2. Bir də var 3-ün üstü loqarifm 3 əsasdan kökətdə 3. Bu da bərabərdir kökətdə 3-ə. Deməli birinci ifadə nəyə bərabər oldu? arccos -√3/2 vəspunaya bərabərdir pi minus arkkosinus kök 3 bölü 2. Arkkosinus kök 3 bölü 2-ni də pi bölək 6-da alacaq minus pi bölək 2. Deməli burada qalacaq pi bölək 2, bunu çıxsaq, bundan da pi bölək 6-nı çıxsaq yerdə qalacaq pi bölək 3. Cavabımız olacaq A variantı. Növbəti sual 24 nömrəli sual. Bu sualı rahat hesablamaq üçün hər tərəfinə bunu 2 əlavə edək. Yəni nə alaq? x + 2 - 1 / x + 2 = 5. Aha. İndi mən bunu hər tərəfin kvadrat yüksəltsəm nə alacağam? x + 2-nin kvadratı + 1 / x + 2-nin kvadratı - 2 = 25. Bu da sağa keçəndə olacaq yekun nəticə 27, cavab B variantıdır. Və salam. 25 nömrəli sual növbəti sualımızdır. Şəh, verilmiş şəkildə AB ilə CD paraleldir. AB və bərabərdir AE-dir. Deməli, AB-nə AE bərabərdir və bu bucaq X bucağıdır, bunu bildik. AYC bərabərdir, bir də ə, belə deyək, şəkildə hərflər sürüşüb sadəcə 84 dərəcədir. Bir də deyir ki, DE-nə də CD-də bərabərdir bir-birinə. Bildik. Deməli, müəllimlər, digəri ki, əgər bura alfaçı, deməli bura da alfa olacaq. Düzdürmü? Bildik. Sonra nə bilərik? E, əgər bura da tettadsa, deməli burası da tettə olacaq. Bu da məlum məsələdir. İndi müəllimlər, biz bilirik ki x ilə tettanın cəmi bərabərdir 84 olacaq M qaydasına görə. Bunu bilirik. Bizdən x bucağını istəyir təbii ki. Aha. Aha. X + 2 alfa = 180 dərəcədir. Üçbucağın daxili bucaqlarının cəmidir, bunu bilirik. Bir də alfa + teta + 84. Bu da 180 dərəcədir. Bunu da hardan bilirik, müəllimlər? Burdakı açıq bucaqdan bilirik. Aha. İndi gəlin bunlara bir baxaq görək burada nə alırıq. Alfa + teta bərabərdir 96 olacaq. Bu məlum məsələdir. Aha. Baş biz burada nəyi bilirik? Burada biz daha rahat bir şey tapa bilərik. Gözündə indi rahat yolunu izah edəcəm. Deməli, bura 84dur, bunu bilirik. Bura alfa, bura alfatsa təbii ki bura da alfadır. Niyə çarpaz bucaqlarda ona görə? Amma burada var teta, teta bucaqlar da var, düzdürmü? Deməli, müəllimlər, burada da biz deyə bilərik ki, 2 teta bərabərdir alfa olacaq. Bunu da deyə bilərik. İndi soruda deyiriki, alfa + teta + 84 = 180 dərəcədəsə, alfanın da qiymətini gətirib burada yerinə qoysam, 3 teta = 96 olacaqsa, teta da bərabərdir 32 dərəcə olacaq. Aha. Əslində bizdən nə istəyir? Deməli biz də bilirik ki, burada M qaydasına görə x ilə də teta iləcəm, o da, da 84-ə bərabərdir. Teta nəhəriz 32 tapmışıqsa, deməli x-imiz də olacaq 52 dərəcə. Və salam, bu da bizim sualımızın cavabı. Cavabımız olacaq, yəni B variantı. Növbəti sual 26. Deyir ki, A-nın hansı qiymətlərində funksiyası bütün ədəd oxunda kəsilməzdir? Deməli, funksiyanın bütün ədəd oxunda kəsilməz olması üçün deməli, A - 2x-in kvadratı fərqli sıfır olmalıdır. Yəni verg tipləri, məsəl üçün, 2x-in kvadratı - A da fərqli sıfır və diskriminant 0-dan kiçik deyirik. Verə artı digər iki x kvadratı bərabər fərqlidir a tənliyi olması üçün burada biz a-nı 0-dan kiçik götürərik. Ki, a-nı 0-dan kiçik götürəcəyik ki, bu tənliyi heç vaxt bu ədədlə bərabər ola bilməsin. Deməli bizim cavabımız ola bilər mənfi sonsuqdan 0-a qədər amma 0-ın təbii ki özünü almayacaq. Deməli Növbəti sual 27 nömrəli sualdır. Nə istirir bizdən? Şəkildə verilmiş yarım çevranın AB diametri üzərində E nöqtəsi götürülmüşdür. DE perpendikulyar AB, DC perpendikulyar DI və EB bərabərdir 7. DI bərabərdir 6, DC bərabər 5 olarsa AE-ni deyir, uzunluğunu tapın. Deməli AB nədir bunun diametri. AE nədir? Bəs diametrdən 7 əskildir. Yəni AE-də diametrinin 7-dən kənarda qalan hissəsidir. Müəllimlər, əgər biz bunu çevrəyə tamamlasaq və burdan desək ki, buranı çəkirik və yaxud bax buranı çəksəm. Desəm ki, bura 6-dır, o zaman bronzasan bura da 6 olacaq. Və o zaman bura 5 idisə, çünki düzbucaqlı aldı, bura perpendikulyar çəkmişəm, yerdə qalacaq 2. İndi artıq nə deyə bilərəm? Kəsənlərin xassəsindən istifadə edəsəm, bura olacaq nə qədər? x + 5 də bura. Yəni x + 5 ilə 2-nin hasilı bərabərdir 6 vrac 6 olacaq. Bunlar ixtisar getsə 18 qalacaq. x də bərabərdir 13 olacaq. Təbii ki, cavabımız D variantı olacaq. Növbəti sual 28 nömrəli sual. Deməli, müəllimlər Deyir 20 sayda ədəddən ibarət olan ədədlər sırası ən çox neçə modalı ola bilər? Ən çox neçə moda ola bilər, müəllimlər? Deməli, bu ən çox modalı neçə ola bilər? 20 - 2 bölünsün 2 şəklində tapırıq. Demişik ki, əgər cüt ədəd olsa, belə yazırıq. 2 İki çıxıb 2-yə bölürük. Tək ədəd olsa 1 çıxıb 2-yə bölürük. Digərsiz niyə? Gəlin bax belə deyək. Mən 20 ədəd götürümürəm, 6 ədəd götürürəm. Düzdürmü? 6 ədəd götürürəm. Moda nədir? Modu odur ki, ədədlərin içərisində heç olmasa təkrar olan ədəd olsun, ən çox təkrar olan ədəd. Deməli biz qaydaya görə deyirik ki, 6 - 2 çıxıb 2-yə böləcək, belə yazılacaq, düzdürmü? Məsəl üçün 6 dənə ədəd yazıram, düzdürmü? Bu ədədləri belə yazaram. 2 2 3 3 Bir də məsəl üçün 5, tutaq ki 7. Bu şəkildə yaza bilərəm, düzdürmü? Əgər məsəl üçün mən bunları da 5 5 şəkildə yazsam, deyəcəm onda bu sıranın modası yoxdur. Niyə? Çünki modada mododu ki, sırada sayı fərqlənsin. Yəni sırada hamısının bütün ədədlərin sayı bərabərdirsə, yəni 2 dənə 2 var, 2 dənə 3 var, 2 dənə 5 var və s. belə formadır. Deməli bunun modası yoxdur. Hamısı bərabərdirsə fərqlənmir. Amma burada görürük ki, 5-dən çoxdur da 5-lərin sayından çoxdur digərləri. Yəni heç olmasa fərqli ədəd olsun bu ların içərisində. Ona görə də biz 20 dənədən ikisini çıxırıq 18. Yerdə qalanların moda olması üçün 2-2 təkrarlanması də ən azından məsəl üçün bunu 1-1 götürsək, bunu 3-3 götürsə, bunu 6-6, məsəl üçün 11-11 vəs-ayrə. Yəni 2-2 təkrarları da götürə bilər. Nəçədənə götürə bilər? Təbii ki, 9 dənə. Yəni burada 9 dənədə də götürə bilər ki, 2-2 yazılmış olsun. Düzdürmü? Deməli, bunun ən çox neçə modası var? 9 dənə. Yəni ona görə də 2 çıxıb 2-yə bölürük. Səbəb budur. Cavab olacaq B variantı. Növbəti sual 29 nömrəli sual, keçək bunun izahına. Aha. Bu sualı indi müəllimlər çox qəşəng bir üsulla həll eləyəcəm. Çox qəşəng bir üsulla görüb heyran olacaqsınız. Deməli nə yazaram? Bu təpələri qeyd eləyirəm burada. Yəni təp təpələri tapıram. Əvvəla bunu a, bura nəyə bərabərdir? 3-ə. Bəs bura nəyə bərabərdir? 4-ə. Burda biz bilirik ki, AOD üçbucağı bura birlikdə məsələn alfa atsa, bura tetta atsa, bura da alfa olacaq, düzdürmü? Burdan da B-dən bura perpendikulyar çəksəm, bura da bir H götürüm bura. Deməli bu üçbucaqlar bir-birinə bərabərdir. O, ə, deməli AOD üçbucağı ilə ABH üçbucağı bir-birinə bərabərdir. Yəni uyğun katetlər bir-birinə bərabərdir. Deməli bu katet 4 olacaqsa, burası nəçə olacaq? 7. Düzdürmü? Məsafə 4 olacaqsa, deməli B-nin koordinatı olacaq. B-nin koordinatı olacaq 7 və ə, daha doğrusu 7 və 3. Deməli B-nin koordinatı olacaq 7 3. Deməli D-nin koordinatını yazmışdıq biz 0 4. Düzdürmü? A-nın koordinatını yazmışdıq biz 3 0. Bəs B-nin koordinatı nə olacaq? B-nin də koordinatı olacaq 7 3. Deməli bizdən soruşur OB və DB vektorlarını tapın. Deməli və əlimdə OB vektor nəyə bərabərdir? O 0 0-dır. OB vektor nəyə bərabərdir? OB vektoru 7 3-dür. Bəs DB vektor nəyə bərabərdir? DB vektoru da bərabərdir sondan əvvəli çıxmaq. Yerdə qalır 7 və -1. 7 və -1. Deyir ki, bu vektorların skalyar hasilini tapın. Çox gözəl taparıq. Vektorax qərarəsincə tapılır uyğun koordinatların hasillər cəmi ilə. Deməli 7 vrac 7 - 3 vrosun 1. O da bərabərdir 49-dan da 3 çıxsaq 46 qalacaq. Növbəti sualımızın cavabı oldu A variantı. Gördüyünüz kimi çox gözəl, çox qəşəng bir üsulla tapdıq bunu. Növbəti sual 30 nömrəli sual. Bizə belə bir funksiya verib Deyir ki, x 4, x 5, x 6, x 7 və x 8. Olarsa f iştirik tapın. Demek ki, f iştirik 7'ni tapmaqdan ötürü. Bir dana 7'ni ayıram. Yerdə kalanların hasını bir j ile qeyd edirəm. Yəni bizim fx'imiz beraber olacaq. jx olsun. x 7. Yəni jx'in içinde ne var? x - 4 var, x - 5 var, x - 6 və x - 8 var. Yəni 7-nin armaq şərtinə qalanları bura yazdım. Niyə 7-ni ardım? Çünki 7-də bu 0-a bərabər olur ona görə. İndi edəcəyimin məqsədini görəcəksiniz. Deməli f'(x) nə tapacam mən? Hasilin törəməsi kimi tapacam bunu. Yəni j'(x) vursun x - 7, üstə gəlinsin jx vursun jx vursun x - 7-nin törəməsi zətfən 1dir. Düzdümü? Deməli, gətirib indi bizdən F'7-ni soruşmuruzdan. J'7 vurulsun 7 - 7, düzdürmü? Deməli, burası avtomatik 0 olacaq. Burda nə qaldı bir dənə J7. Yaxşı, J7 nə olacaq? 7-ni qoysaq burada yerinə, nə qalacaq burdan? 3 vurulsun 2 vurulsun 1 vurulsun -1. Deməli, cavabımız da olacaq -6. Və salam 30 oldu A variantı. Növbəti sual 31 nömrəli sualdır. Şəkildə bucaq B bərabərdir 90 dərəcə, AB bərabərdir 2 AF. Deməli AB bərabərdir 2 AF-dirsə, deməli bunlar bir-birinin arasında bərabərdir. CD bərabərdir CD bərabərdir 3 AD. CD bərabərdir 3 AD, yəni bura x-dirsə burası da 3x-dır. İndi belədir, müəllimlər. Baxın bura. F orta nöqtə olduğuna görə buradan bir dənə orta xətt çəkərəm, rahat yazaram. Orta xətt çəksəm AC özünə bərabərdir 4x-a. Düzdürmü? Deməli burası da 2x, burası da 2x olmuş olacaq. Yəni bura da avtomatik x, x qalacaq. Və buradan nəyi bilərik? Deməli mən bura orta xətt çəkmişəm bizə bu perpendikulyar təbii ki, düzdürmü? Deməli FD bura da K yazıram. Deməli FD oldu nə? AFK-nın AFK-nın hipotonuza çəkilmiş medianı oldu. Düzdürmü? Hipotonuza çəkilmiş median nədir? Təbii ki, hipotonun yarısına bərabərdir. Bizdən də soruşur bucaq C-ni tapın. Deməli biz aldıq burada təpə bucağı 50 dərəcə olan bərabəryanlı üçbucaq. Oturacaq iç bucaqları nə olacaq? 65 65. Və sağlam bura 65 isə C-miz də 65-ə bərabər olacaq cavab elə C variantı. Növbəti sual 32 nömrəli sual. Deyir ki, A(5, -1) nöqtəsi 5x - 3y + k = 0 düz xəttinə nəzərən simmetrik olan nöqtə B(-3, 7) olarsa k parametrini tapın. Deməli, deməli A nöqtəsi ilə bu düz xəttdən nəzərən simmetrik olan nöqtə B(-3, 7)dirsə k-nı tapın. Biz bilirik ki, əgər bu iki nöqtə bu düz xəttdən nəzərən simmetrikdirsə Deməli buların orta nöqtəsi bu düz xəttin üzərinə düşəcək. Deməli AB-nin orta nöqtəsini tapaq yəni. Yəni nə tapırıq? 5-nə mənfi 3-ü toplayıb 2-yə bölsək nə çıxacaq? 1. -1-nə 7-ni toplayıb 2-yə bölsək bu da olacaq 3. Vəssalam deməli 1 3 nöqtəsi buların orta nöqtəsidir. Düzdümü? Gətirib yerinə qoyarıq. 5 - 3 * 3 + k = 0. k-miz də olacaq 4-ə bərabər cavab D variantdır. Növbəti sual 33 nömrəli sual. Hesablayım. Deməli, 3 üç bölünsün 3-ün kvadratı minus 1 yazaram 3 minus 1, 3 plus 1. Yəni 2 vuraq 4. Üstə gəl 3 bölünsün 5 minus 1, 5 plus 1, yəni 4 vursun 6. Və sərə üzərinə görə 3 bölünsün, 8 vursun 10. Deməli burada biz nə arayırıq? Vuruqlar arasındakı fərq nədir? 2-yə bərabərdir. Deməli 3 mötərizə xaricini çıxardırıq, hər tərəfində 2-yə vurub bölürük. Yəni onlar hamısı 2 olduysa. 2 oldusa artıq burada nə yaza bilər? Deyir, axı qaydiyə görə birinci kəsr çıxılsın, axırıncı kəsr qalacaq. Və salam 3 bölünsün 2 vursun 10 da, bunu da 5-ə vuracağıq axı. Burada da qalacaq 4. Və salam iqtisagəsə 2 iqtisagəsə 5 cavabımız da olacaq 5 də 3-ə bərabər, yəni 0.6. 33 olacaq, deməli cavabımız A variantı. Növbəti 34 nömrəli sualdır. ABC müsbət ədədləri üçün AB-ni verib, AC-ni verib və BC-ni verib bizə. Deyir ki, AB və C ədədlərinin artan sırada düzülüşü hansıdır? Aha. Gəlin bax bunu belə eləyək. Deyirəm bax gəlin bunları tərəf-tərəfə böləyik. Deməli AB-ni bölsəm AC-yə burada nə qalacaq? B/C = 3 + √5 / 2 + √3 qalacaq. Bu nisbət nədir? 1-dən böyükdür. Təbii ki, birdir ki, 3 + √5 2 + √3-dən böyükdür. Deməli B/C nisbəti 1-dən böyük olduğuna görə deməli B də C-dən böyükdür. Bu üzrə indi. Və müsbət ədədlər verdiyinə görə də tam doğru bərabərlikdir. İndi gəlin a-nı d b-yə bölək. Burda nə qalacaq? a/b. Bu da bərabərdir 2 + kök at 3 bölünsün 1 + kök at 2. Bu da 1-dən böyüdür. Demək ki, a da b-dən böyüdür. Deməli belə çıxır ki, a b-dən böyüdür, b də c-dən böyüdür. Bizdən nə soruşulur? Bəs deyir ki, ədədlərin artan sırada düzülüşü hansıdır? Yəni artan sıra nə deməyidir? Kiçikdən böyüyə doğru. Yəni c b a düzülüşünü istəyir bizdən. Cavabımız olacaq. Yəni A e variantı. Yəni bizdən artan sıradan istiyidə gedir. Azdan çoxa doğru olan düzülüşü yazdıq. Baxaq indi bura. Deməli, müəllimlər, bunu 3n + 6 plus +2 şəklində yaza bilərəm. Deməli, bu olacaq 3 bölünsün 2 bölünsün 3 + 2 bölünsün n + 2. Digərini də yazaram 4n + 16 + 2 şəklində. Bu da olacaq 4 + Daha doğrusu, daha doğrusu belə yox. Bunu belə yazıram. 4n + 12 + 6 şəklində. Yəni bunun da əvəzinə yazarıq 3 üstə gələy, daha doğrusu 4 üstə gələy 6 bölünsün n + 3. Burda olacaq 7 + 2-ni də çıxarsan mötərizə xaricinə 1 bölə n + 2 + 3 bölə n + 3. Deməli bu cəm 5-ə bərabər olduğuna görə yerinə yazsaq 7 + 2 * 5 Bu da bərabər olacaq 17-yə. Cavabımız C variantı. Növbəti sualımız isə 36 nömrəli sualdır. Sinus x + kosinus x / -1 + vurulsun sinus x + kosinus x / +1. Deməli, müəllimlər, bunların ikisinin a + b / a - b kimi yazsaq, deməli burada olacaq sinus x + kosinus x-ın kvadratı - 1-in kvadratı + cos 2x bərabərdir kök 2 qalacaq. Sonra nə yazaq? Bunun əvəzinə yazaram 1 + sinus 2x - 1 / cosinus 2x = kökətdə 2. Kök 2. Birlər də əslah olundu. Sonra nə yazarıq? Bəs sinus x-nə cosinus x-ın ikisini isə ayrılıqda belə yazaram. Kökətdə 2 vurulsun sinus 2x + pi/4 = kökətdə 2dəsə ixtisar gəlsə bu da 1 qalacaq. Deməli 2x + pi/4 = p/2 + 2pk Deməli 2x də bərabərdir p/4 + 2pk x də bərabərdir p/8 + pk şəklində olacaq. Deməli cavabımız olacaq burada B variantı. Növbəti sual 37 nömrəli sual. Sualda bizdən soruşur. İlk n həddinin cəmi Sn olan a neqadensins silsəsində S14 - S11 bərabər 195-dir. Bunu necə yazarıq? S14-ü yazarıq S11 üstdə gələk A12, A13 və A14 şəklində. -S11 = 195-dir. S11-lər getsə, bunları əvəzənə yazaram, bəs 3A13 yazsaq bərabər 195 və 195-i 3-ə bölə bilərik. 6 dəfə 3-ün 18, yerdə qaldı 15 və 5. Deməli A13 = 65 də aparıq. Növbəti bizdən nə istəyir? Deyir ki S8 - S4. S8-dən də S4 çıxsaq artıq belə bir şey qalar. Deməli S4 üstə gələk A5, A6, A7 və A8. Bu cəm də bərabərdir 130 olacaq. Bunu da biz öncədən bilirik. Aha. Və bunanda S4-ü də çıxsaq bunlar gedəcək. Burda qalacaq müəllimlər, 2 dənə A5 üstə gəlinsin. Ə, belə deyək, A8 bərabər olacaq neçəyə? Bərabər olacaq, deməli 130dusa, A5 üstə gəl A8 = 65 olacaq burda da. İndi bizdən nə istəyir? Bizə zətn A13-ü verib. Gəl indi bura uyğun da bunu da tapaq. Deməli, bunu bilirik ki, açılışı 2a1 + 12d şəklindədir. Bərabər 65-dir. a13 isə a1 + 12d = 65 şəklindədir. Deməli, bunları tərəf-tərəfə çıxsaq a1 = 0 qalacaq. Daha doğrusu, 12 yox, 11 şəklində. Deməli, bizdən deməli a1 minus ə deməli 4 dənə 7 dənə bəli. Ə deməli burada qalacaq a1 minus d ə bərabər olacaq 0-a. Belə çıxır ki a1 bərabər d idi. Bildik. Gətirib indi yazaq bax burada yerinə. Deməli A1 + 12D = 65 deyildi. A1-in əvəzinə D yazsa nə içə olacaq? Deməli 13D = 61dirsə, deməli D-imiz bərabər 5dir. Biz də nə istəyirik? A5-i. Əgər A5-i istəyirsə bizdən. Gəlin də baxaq elə bunu biz tapaq. Deyək ki A13-ü yazaram. A13-ü yazaram A5-nə laqətlə. A5 üstə gələk. 5-dən sonra yerdə qalan nədir? 8 dənə D var da avtomatik bilirik. Bərabərdir bu da 65dir. Gətirib yerinə yazsaq A5 üstə gələ, D-miz də 5-dir deyək. 40 = 65 və A5 də bərabərdir 25 olacaq cavabımız 37-də D variantı olacaq. Növbəti sual 38 nömrəli sual. Bizə deyir, iki atıcı eyni şərti hədəfə ataş açır. Birinci atıcının hədəf vurması ehtimalı 1/6, bir, birinci nədəfə vurması ehtimalı 1/6, təbii ki, vurmaması 5/6-dır. Sonra ikinci atıcı var. Hədəfə vurması ehtimalı 9da 4-dür, vurmaması ehtimalı 9da 5-dir. Bunu da bilirik. Deyir hər ikisi bir dəfə atış açdıqdan sonra hədəfin ən azı bir dəfə vurulmuş olması ehtimalını tapın. Deməli bizdən soruşur ən azı bir dəfə vurulmuş olması ehtimalını. Deməli bu bir dəfə vurulmuş, bir də üstəgəl iki dəfə vurulmuşdur bizdən istəyir. Yəni ola bilər ikisi də vursun, ola bilər biri vursun. Deməli biz nə yazmalıyıq burada? 1 çıxılsın vurulmaması ehtimalı. Yəni 1 çıxılsın 9 da 5 vurulsun 6 da 5. 1 çıxılsın 54 da 25. Burada da qalacaq 39 bölünsün, daha doğrusu 29 bölünsün 54 şəklində olacaq cavabımız. B variantı olacaq. Yəni 54-25-29 qalacaq. Növbəti sual müəllimlər 39 nömrəli sualdır. X-in üstü 1 + 1 bölək loqarifm x əsasdan kök 3. Gəlin bunu belə yazaq. Loqarifm 1 bölək loqarifm x əsasdan 3-ün dərəcəsinin kök 3. Bunu da belə yazaram. Loqarifm 3-ün dərəcəsinin kök 3 əsasdan x. Bu da belə yazaram. Bu da olacaq log 3 loqarifm 3 əsasdan x də belə olacaq. Yəni bunu belə yazaram x üstdə 1 vurulsun x-in üstü loqarifm 3 üst əsasdan x kiçikdir bərabərdir 9 olacaq aha əslində hər tərəfin loqarifm ləyib də yaza bilərik deməli hər tərəfin loqarifm üs əsaslı loqarifm ləyə yana yəni, loqarifm daha doğrusu bunu elə birbaşa belə yazım x-in üstü 1 + 3 loqarifm 3 əsasdan x <= 9-dur. <= 9-dur. Deməli, müəllimlər, burada bərabərsizmin tam həllərinin sayını tapın. Əgər x 0-1 arasında yerləşsə, nə olar, digəri nə olar? Deməli, x yerləşsə 0-1 arasında. Biz bilirik ki, x 0-1 arasında yerləşsə, bunun hər tərəfin loqarifmini desək, logarifm 3 əsasdan x-in üstü 1 + logarifm 3 əsasdan x kiçikdir bərabər olacaq logarifm 3 əsasdan daha doğrusu böyükdür bərabər olacaq nə? logarifm 3 əsasdan 9-dan. Bu da keçir təbii ki qarşıya. 1 + 3 logarifm 3 əsasdan x Düzdümü? vur olsun loqarifm 3 əsasdan x >= 2. Bunu özümüz də rahat yolla həll edə bilərik. Loqarifm 3 əsasdan x-ə əgər bir dənə t desək, deyərək ki 3t-nin kvadratı + t - 2 >= 0. Gələk bunu həll edək. T-miz olacaq biri -1, bir, biri də olacaq 3/2-yə bərabər. Deməli, bunun həlli nə olacaq? Mənfi sonsuzdan -1-ə birləşmə 3-dən də 2-dən də müsbət sonuçduq olacaq. Biz burada x-inə götürmüşdü müəllimlər 0-1 aralığa. Yəni loqarifm 3 əsasdan x loqarifm 3 əsasdan x. Birincini nəzərə alsa ki, kiçikdir bərabər -1 deməkdir. Düzdürmü? Deməli belə çıxır ki, x burada 0-1 arasında olmalıdır. X də belə deyək də 0-1 arasında olacaqsa kiçidi bərabər mənfi 1-də. Deməli, burada biz x-i 01 arasında götürəciksə, onsuz da bu aralıqda tam həll yoxdur. Yəni 01 arasında onsuz da tam həll yoxdur. Yəni heç bunun ardınca düşməyə dəyməz. 01-də yox. Yəni x-i 1-dən böyük götürsəm, nə yazaram bəs? Əgər x-i 1-dən böyük götürsəm, o zaman həll aralığı dəyişməz təbii ki. Amma yekunda təbii ki buralar öz yerində qalacaq, amma işarə dəyişməmək şərti ilə. Düzdürmü? Yəni mən burada x-i 1-dən böyük götürsəm, hər şey öz yeri olduğu kimi qalacaq. Am bir dənə burada işarədə yenə də dəyişməz olaraq qalacaq. İşarə dəyişməyəcək burada sadəcə. Deməli, bizim həllimiz bunun əvəzinə artıq nə olur həllimiz? Mənfi -1 ilə 3-də 2 parçası olacaq. Deməli, belə çıxır ki, logarifm 3 əsasdan x <= 3-də 2 >= -1. Deməli, x <= 3 üslü 3-də 2 bu da böyüdür bərabərdir 1/3. Yəni x <= 3-cü dərəcədən 9 böyüdür bərabərdir 1/3-dən. Bildik. Bu aradə yerləşən dədlər hansılardır? 1 və 2. Burada başqa bir ədəd də artıq yoxdur. Və bu biri də biz kök olaraq götürə bilmərik, həll olaraq götürməliyik, çünki loqaritman əsası da 1 ola bilməz. Deməli, neçə nə ədədimiz var burada? Yalnız bir dənə burda ədədimiz var. Və salam. Növbəti sual 36 nömrəli sınağın sonuncu sualıdır. Deyir, tərsi fx və jx funksiyaları, tərsi olan fx və jx funksiyaları üçün fx = 2x - 8, bir də fjx = 6x + 14. Deməli, müəllimlər, belə çıxır ki, jx da tək funksiyadır. Ə, xətti funksiyadır. Çünki jx xətt funksiya olmasa bu doğru ola bilməz. Deməli f(x) nəyə bərabər olacaq? Gətirib burada f(x)-i tapsam, bu nə olacaq? f(x) burada olacaq 2jx - 8. Bura bərabər nə olacaq? 6x + 14. Deməli 2jx minus daha doğrusu 2jx = 6x + 22. J(x)mizə bərabərdir 3x + 11. Deyir ki, mənfi, J' - J - 1 21-i tapın. J - 1 21 bərabə adısa, deməli, bərabər addısa, deməli J(a) = 21-dir. Bizdən bunu həll etməyimiz istəyir. J(a) = 21 nə demədir? 3a + 11 = 21-dirsə 3a = Daha doğrusu, burada mən nə isə düzgün yazmamışamsa a 6x plus bu 10-da mən 14 yazmışam. 10 bu da olacaq 20 18 olacaq. 18 olduqca bu artıq 9 olacaq. Və salam 3a bərabərdir 12 olacaq və a-mız da bərabər olacaq 4-ə cavabımız olacaq 40-da. Deməli B variantı. Və salam müəllimlər. Bu da bizim 100 baz sınaq kitabımızdan ümmi sınaq imtahanı 36-dan Sonuncu sualımız idi. Sağ olun müəllimlər, diqqətiniz üçün təşəkkür edirəm.